pandemiyanın yayılma sürəti artır və hələ ki bitməyib. Bunu Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Hande Harmancı operativ qərargahın bugünkü briefingində deyib. O bildirib ki, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən 10 peyvənd üzərində sınaq aparılır. Bir peyvənd yaxın zamanlarda tətbiq oluna bilər. Hande Harmancı əlavə edib ki, COVID-19 ilə mübarizədə sağlamlıq həmrəyliyi layihəsi başlayacaq. Bu layihə 2 il davam edəcək. Bu müddətdə ön cəbhədə çalışan tibb işçilərinin tibbi ləvazimatlarla təmin olunmasına dəstək olacaq, onlara təlimlər keçəcəyik.